15 dəqiqə içində lahmacun hazırlamaq istəyirsiniz? Elə isə siz videonu yaddaşa verin, mən isə keçim reseptdə. 2 ədəd doğranmış pomidoru blenderdən keçirtdim. 1 ədəd soğan, 1 diş sarmsaq, 1 yaşıl bibər, 1 qırmızı bibəri də blenderdən keçirdirəm. Blenderdən keçirdiklərimi dərin bir qava əlavə edib üzərinə bir xörək qaşığı tomat, bir xörək qaşığı bibər pastası, yarım dəstə cəfəri, 300 qram qeymə, 1-2 xörək qaşığı duru yağ, duz, istiot və paprika əlavə edib qarışdırıb daha sonra isə əlləmlə yoğururam. Pomidor öz suyunu buraxır, bu görə suyu kütlə alır. Əgər sizdə quru olarsa yarım stəkan su əlavə edə bilərsiz. Mən hazır lavaşdan istifadə etdim. 2-3 xörək qaşığı qeymə əlavə edib hər tərəfinə yaydım. Öncedən 220 dərəcədə isdirdiyim sobanın alt gözündə lavaş qızarana qədər bişirdim. Zaman itkisi verməmək üçün digərlərini qaynar tavada v-modda qapağı örtülü şəkildə bişirdim. Və lahmacunlarımız hazırdır. Mən nöş etməyə, siz isə rəylərə. Özünüzə yaxşı baxın. Allah hamanında.